Çox sağ olun, hörmətli xanım sədər. Bu gün müstəqilliyimizin bərpası günüdür və ötən günlərdə isə biz ulu öndər Heydər Əliyevin Azərbaycan Respublikasının prezident seçilməsi və 15 oktyabrda isə müzəffər liderimiz İlham Əliyevin ilk dəfə prezident seçilməsi ilə bağlı il dönümünü qeyd etdik. Bu əlamətdar günlər Azərbaycan xalqının, onun milli kimliyinin, dövlətçiliyimizin təntənəsi və möhtəşəm qələbələrimizin təməlidir. Bu aləmətlər günlər həmçinin dövlət kimliyimizi dəyərləndirmək, dövlət tariximizi yenidən nəzərdən keçirmək üçün xüsusi imkan yaradır. Əz həmkarlar, tarixin riyallıqlarını düzgün dərk etmək lazımdır. Etiraf etməliyik ki, 1918-ci ildə elan edilən müstəqillik eyni zamanda 1991-ci ildə bərpa edilən müstəqillik o vaxtki geosiyasi şəraitin, tarixi hadisələrin məntiqi nəticəsi idi və təəssüf ki, formal xarakter daşıırdı. 1918-ci ildə Azərbaycanın müstəqilliyi I Dünya müharibəsi və Rus imperiyasının dağılması ilə yaranan geosiyasi boşluğun nəticəsi idi. Xarici güclərin böyük təsiri və daxili siyasi qeyri-sabitlik bu müstəqilliyi formal və qısa ömürlü etdi. 1991-ci ildə Sovet İttifaqının dağılması prosesi sürətlənərkən biz müstəqilliyimizi Bir çox ölkələrinə nisbətən daha gec elan etdi. Hətta Sovet İttifaqının əsasını təşkil edən Rusiya belə bizdən 2 ay əvvəl öz müstəqilliyini bəyan etmişdi. Bu faktları tarixin bir hissəsi kimi qəbul etməliyik, lakin unutmamalıyıq ki, bu tarix bizə dərslər verməlidir. Çünki yalnız millət özünü dərk edəndə güclü olur, xalq öz kimliyini tanıdıqda qüdrətli olur. Məzmun baxımından Azərbaycanın müstəqilliyinin əsl bərpası 1990-cı ilin noyabrında Naxtçıvanda Ulu Öndər Heydər Əliyevin cəsarəti təşəbbüsü ilə başlandı. O, Sovet Sosialist Sözləri Naxtçıvan adından çıxararaq üçrəngli bayrağımızı rəsmi dövlət bayrağı elan etdi. Bu addım yalnız dövlətçiliyin bərpası deyildi, həm də müstəqilliyimizin ideoloji təməlini möhkəmləndirən bir qərar idi. Ona görə də ulu öndər Heydər Əliyev təkcə müasir Azərbaycan dövlətinin qurucusu deyil, həm də əsl müstəqilliyimizin banisi olmuşdur. 1993-cü ilin 15 iyunundan, yəni qurt qurtuluş günündən etibarən atılan strateji addımlar bizi 2020-ci ildə müzəffər liderimiz İlham Əliyevin rəhbərliyi ilə xalqımızı böyük zəfərə çatdırdı. Əliyev dövlət idarəetçiliyi sübut etdi ki, Azərbaycanın gücü, sabitlik, təhlükəsizlik, iqtisadi inkişaf və müstəqil xarici siyasətdən keçir. Və bu idarəçilik irsə əsasında formalaşan dövlət kimliyi isə bizim suverenliyimizin garantisidir. Azərbaycanın parlaq gələcəyi də məhz Əliyev dövlət dəyərləri əsasında formalaşan bu kimlikdədir. Bizim vəzifəmiz isə bu kimliyi gələcək nəsillərə aşılayaraq qorumaqdır. Çünki bu kimliyin qorunması həm də Azərbaycanın rifahı və təhlükəsizliyinin təminatıdır.